Son vaxtlar istixanada yetişdirilən pomidor, xiyar və badımcanda kök boğazından çürümə baş verir və bu fitium xəstəliyidir. Xəstəlik istixanadakı bütün bitkilərə sirayət edə bilir. Mütəxəssislər bildirirlər ki, şitilləri torpağa vermədən öncə dezinfeksiya etmək xəstəliyin yayılmasının qarşısını ala bilər. Amma müasir dövrdə daha fərqli yanaşmalar tətbiq olunmalıdır. Hazırda Azərbaycan Dövlət Aqrar Universitetində bölgəmiz üçün yeni olan tərəvəz bitkilərinin calaq edilməsi təcrübəsi sınaqdan keçirilir. Bu zaman eyni bitkinin xəstəliyə davamlı sortundan calaq kimi istifadə edilir. Calaqaltı kimi istifadə eləmək lazımdır. Məsələn, pomidorda biz bu il ondan istifadə edəcəyik, calaqaltı kimi. Düzdür, Gəncə Qazax bölgəsində demək olar ki, o istifadə olunmuyubdur. Amma Bakıda müəyyən o müasir tipli istixanalarda artıq xaricdə istifadə olunur. Orada məqsəd nədir? Cırlardan istifadə olunur. Həmin onun özü kök boğazı xəstəliyinə qarşı çox davamlıdır. Yuxarıdakı onu calayırsan, istədiyimiz sortlarda calayırsan, biz artıq onunla xilas olmuş oluruq və yaxud da onu minimuma indirmiş oluruq. Yəni, bax, bunlardan da istifadə olunması fermer və sahibkarlar üçün gələcəkdə əlavə qazanc götürməyə şərait yaradacaqdır.